Bismillah ar-Rahman ar-Rahim, la havle ve la kuvvete illa billah el-aliyyil azim. Ve ca'e reculun min aqsal medine yes'a, qale ya Musa innel mele'e ye'temiruna bike liyektuluk, fekhruc inni leke minen nasihin. Fekharece minha khaifen yeterekkab, qale rabbi neccini minel qavmi zalimin. Hazreti Musa'nın əhvalatı belə oldu nəhayətdə ki, ikinci dəfədə, yəni səhərsi günü o qiptini qətlə yetirəndən sonra səhərsi gündə Həzrət Musa göz qulaqda idi ki, yeni bir xəbər eşidə dünənki əhvalatla. Baxdı, gördü ki, yenə də həmin dünən dava eləyən insan başqa bir qipti ilə ikinci dəfə yenə də dava eləyir, yenə də dalaşır və Həzrət Musa qəzəbləndi, əsəbləşdi bunun əlindən və buyurdu ki, innəkə ləğəviyyun mubin. Sən açıq, aydın, nadan və cahil, azğın bir insansan. Dünən biri ilə vırışırsan, bugün biri ilə vırışırsan, sabah da başqası ilə mümkündür vırışırsan. Bu nə ədəb ərkən, bu nə əxlaqdır. Biz hələ dünənki çətinliklərdən hələ xilas ola bilməmişik, hələ gözləyirik ki, necə bu tamamlanacaq, sən yenə də hələ bir başqa bir insanla yenə başlamsan dava dalaşa. Deyir, bu sözü dedi, acıqlandı o bəni İsrailli insana, amma eyni halda yenə də əradə ənyəb dişə. Həmin o qeyz və qəzəblə Həzrət Musa hücum elədi ki, bəni İsraillini o qiptinin əlindən xilas eləsin. Amma o Bəni İsrailli insan səhv elədi, düz başa düşmədi. Elə bildi ki, Musa bunun üstünə gəlir. Dərhal qeydi ki, sən dünən öldürdüyün kimi, dünən öldürdüyün insan kimi məni də öldürmək istəyirsən, hə? Və hamı o ətrafda olan və xüsusilə o dava eləyən qipti də tanıdı, bildi ki, dünənki insanın qatili sən demə Həzrət Musaymış. Hələ tapa bilməmişlər qatil kimdir. Tarixlərdə, əhvalatlarda nəql eləyirlər ki, bu qipti insan Bəni İsraillidən əl çəkdi, qaçdı, getdi. Dərhal bu əhvalatı Firon və Firon əhlinə məlumat verdi ki, dünənki qiptini öldürən şəxs Musadır. Həzrəti Musanın qatil olmasının xəbəri ki, Firon və Firon əhlinə gəldi, çatdı. Nəql eləyirlər ki, Firon öz əyan əşrafını yığdı və bunu müzakirə elədi. Biz bu Musa'la nə tədbir görməliyik? Bu nəticə gəldi ki, Musa ölməlidir. Bunu Fironun sarayında bu məsələ müzakirə olundu. Amma ayə bunu, bu əhvalatı bu cürünə davam eləyir ki, və ca'ə rəclun min əqsəl mədinəti yəs'a. Şəhərin uzağından, yəni Fironun sarayından olan, Firon tayfasında olan mömin, Ali Fironun mömini adlanan həmin o imanlı insandır. Ğafir və Mümin surəsi də onun adı ilə bağlıdır. Fironun sarayında idi, Fironun əyan əşrafının içində idi, amma imanlı idi, imanını gizlədmişdi təqiyyə olaraq. Həmin bu insan ki, o məsləhətdə iclasda iştirak eləyirdi və o iclasın yekun nəticəsini ki, agah oldu ki, bunlar qəsd eləyiblər Musanı öldürsünlər, bu həmin insan gəldi özə yəsa, təcili surətdə gəldi, təxirə salmadı. Və Həzrəti Musaya dedi ki, ya Musa, innəl mələə yətəmiruna bikə liyəqtuluk. Ey Musa, o cəmaat, Firona Fironun əyan əşrafı yığıldılar, sənin üçün, sənin bu işvə xatir məsləhətləşdilər, iclas keçirdilər ki, neyniyək və bu nəticə gəldilər ki, liyəqtuluk, səni öldürsünlər. Odur ki, fəxruc inni ləkə minən nasihin. Mənim sənə nəsihətim və məsləhətim budur ki, sən şəhərdən çıxasan, Misri tərk eləyəsən. Fəxrəcə minha xaifən yətərəqqəd. Həzrəti Musa da bu şəxsin nəsihətini və məsləhətini dərhal qəbul elədi, yəni tərəddüd eləmədən. Bunlar əvvəldən bir-birlərini tanıyan insanlar üçün. Uzun müddət əvvəldə də dedi ki, Həzrəti Musa Fironun sarayında uzun müddət yaşayıb və təbii ki, o sarayın içindəki əyan əşraflardan da ünsiyyəti münasibəti var və məlumdur bu cümlədən ki, Həzrəti Musa ona heç bir etiraz eləmədən, heç bir müzakirə qoymadan,
sorğu-suala tutmadan ki, düz deyirsən, yalan deyirsən, Həzrəti Musa da dərhal onun nəsihətini qəbul elədi və şəhəri tərk elədi. Fəxərəcə minha şəhərdən çıxdı, xaifəni yətərəqqəb və şəhərdən də çətinliklə, xov halında qorxa-qorxa şəhərdən çıxdı və eyni halda da qulağı da yeni bir sözün dalı icəndi ki, görəsən bu əhvalatın dalı və necə gələcək. Və şəhərdən çıxanda da dua da eləyirdi. Qalə Rəbbi, nəccini minəl qavmi zalimin. İlahi, məni zalim tayfadan nicat verginən, xilas eləginən. Bu iki dənə ayədə çox böyük diqqət olunmalı dərslər və mesajlar vardır ki, bizə çox insan gərək bu ayələrin üstündə düşünə, təfəkkür eləyə. Birinci mətləb ki, işarə eləmək istəyirik, o da budur ki, insan daimən çalışmalıdır ki, ürək yanğısından qaynaqlanıb gələn nəsihətə və məsləhətə qulaq asmalıdır, nəticə alsın. Qulaq asın. Həzrəti Musaya bu insan məsləhət verən ki, mən sənin yaxşılığı istəyirəm və sənin yaxşılığı istəyərək sənə məsləhətim budur ki, şəhəri tərk eləyinə. Və Həzrəti Musa da dərhal onun bu nəsihətini və bunun o ürək yanğısından gələn məsləhətini qəbul edir fəxərəcə və şəhərdən xaric olur, şəhərdən çıxır. Və diqqət olunmalı mətləb də budur ki, Həzrəti Musa o cür nə əzəməti ilə, o cür qolunun qüvvəti ilə, o heybət, o əzəmət, amma heç də o səbəb olmur ki, Həzrəti Musa inatkarlıq eləyə və düşmənin qabağında deyir ki, yox, mən heç kimdən qorxmuram, heç kimdən çəkinmirəm və deyana. Yəni, bunu demək istəyirəm ki, şücaətin və cömərdliyin lazımısı budur ki, həmişə elə üz-üzə deyanasan. Bəzi halda dala da çəkilmək lazımdır. Həzrəti Musa o şücaətlə, amma elə nəsihəti qəbul elədi və özünü və öz yaxasını düşmənin əlinə vermədi bu asanlıqla və şəhərdən çıxmağa razılaşdı. Yaxasını düşmənin əlinə vermədi. Bu çox önəmli bir məsələdir ki, Həzrəti Musa hey deyir ki, mənə Allah arxalanıb, Allah məni iləndir, Allah mənə nemətlər inayət eləyib, mən qorxmuram, mən dayanmışam. Yox, bunlardan yanaşı insan tədbirlə hərəkət eləməlidir. Dünya səbəb və nəticə əsasında qurulub, səbəblər verilməməlidir. İnsan çalışmalıdır, himmət eləməlidir, səy göstərməlidir, amma səy göstərməklə yanaşı da Allah Taaladan da nəticəni istəməlidir. Həzrəti Musa dua eləyir Allah Taaladan, hacət istəyir ki, İlahi məni nicat ver, məni xilas elə. Yaxın, məni xilas eləmək üçün gərək hərəkət eləyəsən. Hərəkətin nədir? Hərəkəti də həmin o nicat istiqamətində də hərəkət eləyir. Bu da çox önəmli bir məsələdir ki, duanla əməl də bir-birini oxamalıdır. Odur ki, insan Allah Taaladan istəməlidir. Allah Taaladan hacət diləməlidir. Amma o hacətinə və duasına uyğun da əməl də olmalıdır. Görürsən, bizim bir çox rəvayətlərimizdə nəql olunub ki, əməlsiz dua yaysız və kamansız oxa bənzər. Oxdur, amma o ox hədəfə çatmaq üçün gərək kamanın da olar. Dua lazımdır, amma dua təkcə kifayət eləmir. O duanın yanında istədiyin hacətə uyğun da əməl də, addım da atmalısan ki, o əlindəki oxun atmaq istədiyin ox hədəfə gedib deyə bilsin. Həzrəti Musa bu 2 dənə, 3 dənə cümlədə bunların hamısını cəm eləyib. Həm özü hərəkət eləyib, həm özü çalışır və çalışmasının da nəticəsini almaq üçün Allah Taaladan dua eləyir, Allah Taaladan istəyir. Allah Taaladan istəyir inşallah. Allah Taala bizi İslam, din və Quran mərifindən uzaq salmasın inşallah.